Diqqət, diqqət. Hər kəsin bilməsi vacibdir. Bakıda maniak psixopat dolaşır. Ehtiyatlı olun. Fotosunu paylaşın ki, hamı onu tanısın. Şəkildə gördüyünüz Avtandil Ağayev, Qobustan həbsxanasının rəisidir. Nardaran məhbusları, Müsəlman Birliyi Hərəkatının rəhbərləri Talib Bağırzadəyə, Abbas Hüseynə və Cabbar Cabbarlıya qarşı o, amansız, ağla gəlməz, insanlığa yaraşmayan işkəncələr verməklə məşğuldur. Ümid edək ki, bir gün bu maniak psixopat yaxalanıb məhkəmə qarşısında dayanacaq. Salam oğlum, mən necəsin, neymişsin? Mən Abbas Hüseynin anasıyam. Mən bu xəbəri sizə vermək istəyirəm ki, siz də yayın. Abbasdan üç gün xəbər yoxdur. Hara aparıblar, mən də bilmirəm. Mən də onun anasıyam, Nigarım. Kürdəxandan hara aparıblar, mən onu bilmirəm. Mən də anayam, Nigarım. Ondan qabaqca haqsa, qovuşlarında ağır işgəncə ilə rəis tərəfdən verilmişdir. Rəis eləmişdi, gətirmişdilər ora qarşıda. Qarşıdan da çıxartdılar, küyün qaldı, içkin sonra apardılar. Mən istəyirəm ki, bu videonu siz yayasınız.